Ay ya Allah, ne ciddi mimundu, ay ya Allah. Bunun saçlarına bak, bunun kasiçkalarına bak. Ay ya Allah. Uy bile, bu ne de fondakilere bak. Bu şeydi de, qohumlarla bir masada əyləşirsən uşaq vaxtı, sənsən, ətrafda da qohumlar, böyüyəndə nə olasan, zad, sözə baxırsan zad. Hər kəsə salam, Dragonda Septim kanalına baxırsınız, mən həmşəki kimi Septim və biraz rasist səsinə səslənəcək, amma qara mif Wukong oynuyuruq. Əlbəttə ki, kimin dəstəyi ilə, əlbəttə ki, Kral Games'in dəstəyi ilə, köhnə sponsor və bizim xilaskarımız, çünki onun sayəsində ona görə bu dəqiqə hal-hazırda bu videoya baxırsınız, çünki mən Let's Play'in başını bıraxmışdım. Ona görə də heç bir şey. Kral Games məni tırqaladı, oyunlar mənli video səndən, mən də dedim yaxşı. Qısa desək belədir, yəni bütün hekayə. Nəysə, Septim qayıtdı və indi bilmirəm, bu 5-ci nöqtəmi cıracam bu oyunu oynayana qədər yoxsa yox. Oyun çox epikdir. Oyun çox epikdir, amma xatırladım ki, Souls-like deyil. Souls-like deməzdim buna, Souls-like deyərdim, çünki onun biraz yüngül versiyası. Biraz yox, çox yüngül versiyasıdır. Və buraya qədər baxmışdım, buraya qədər baxmışdım, burdan sonrasını bilmirəm nə olur. Oyun Kitay mifləri əsasında yaradılıb. Mənim müəllimim xilas olub. Müqəddəs yazılar salamatdır. Sadəcə o dağda yaşamaq istəyirdim. Sizin kimi oğraşların əlindən. O yuxardakilər oturanlar mənə güvənmirdilər. Mən onları başa düşə bilərəm. Və səni və bir talpa cındırlara göndərir mənim arxamca. Onu qorxutsunlar məni. Nəsə, qısaca bunun üstünə talpa göndəriblər ki, bunu yerinə otursunlar. Bu da biraz yekə başdı. Amma bir şey başa düşmürəm deyir. Niyə mənim qohumlarımı öldürürsünüz? Qohumlarımı deyə taytə işlərimi də, meymunları zadı niyə öldürürsünüz? Yəqin ona görə deyir. Bir də baxın. Qısaca Kitay mifləri əsasında yaradılıb oyun. Bizim baş karakter indiki meymunlar kralıdır. Hansı ki, 6 dəfə ölümsüzdür. Biraz qərəbə səslənir, amma 6 dəfən ölümsüzdür. 6 dəfən, ya 3 dəfən, yəni bilmirəm necə. 3 qat, 6 qat ölümsüzdür adam. Varlıq, bilmirəm, meymun. Və çox güclü meymun kralıdır. Hansı ki, çox olur. Mən bilmirəm, nəyinə müqayisə edeyim bu dəqiqə sizə burada bunu. Geri çəkil, uğraş it. Axmaq it, nə bilim. Özümdən biraz bəziyirəm. Bu sadəcə meymun deyil. Onun güclü tərəfləri çoxdur. Təhlükəlidir. Hətta onu bir dəfə Budda eləyə bilər. Ancaq mən onu döyüşə çıxara bilərəm. Uy bilə, bunun üçüncü gözü var, pas başqa şey oxşuyur. Tutanlar tutdu. Monkey. Monkey. Udusan səni aparacam yuxarı deyir. Onlar isə qalıb sənin dağını məhv edəcəklər. Bunun dağı bunun evidir elə bil. Amma mən udussam, mən sırazı qisas alacam, mütləq. Onlar isə hər halda sənin dağını məhv edəcəklər. Bəlkə sənin 5-ci nöqtəni məhv edəyim, o 3-cü variant necədir sənin üçün? Sən də yuxarılarda olmuşsan, biz dalaşmamalıyıq. Ehtiyac yoxdur. Dizivi qoy, günahını qəbul elə və bütün hər şey keçmişdə qalsın. Nəysə, uşaqlar, bu biraz Joker fasondur. Yəni, belə mırtlaşmağı sevəndir. Hə, danışa bilirsən, hə, deyir. Donuz kimi. Nə? Çö bilə. Hə, yəni, nəysə, rus dilinə yaxşı eləməyib ölkərcə məni. Nəysə, mırtlaşmaq demişkən. Bəlkə sən artıq gözünü qopardın və onu səhər yeməni yiyeyim. Narahat olma, iki dənəsi qalacaq.
Because I'd hate to let you miss how I'll slaughter each mongrel of the court. Çünki evə baxa biləcəksən, o göydə oturanların hamısını necə bir-bir məhv edəcəm zaten. Belə deyim uşaqlar, bu oyunun başa düşmək biraz qəribə gələcək. Niyə? Çünki gən dayandırım burada. Bu oyunun biraz başa düşmək sizin üçün çətin olacaq, həmçində mənim üçün. Amma belə bir şey qeyd edeyim. Bu oyun bir dənə başqa əsərin əsasında yaradılıb. O əsərdə kitab formatındadır. Onu oxumasan, bunu çətin başa düşürsən. Amma yenə də oxumasan belə, gedişatda ardan, oradan, buradan tutursan temanı, göndərmələr olur və s. və s. Yəni, qısaca burada nələrsə baş verib fonda, hansı hadisələr və biz gəlmişik hadisələrin sonuna və oradan davam edirik. Dax, gözə görmək yadımdan çıxıb. Dax, bununla bağlayırdıq. Aha, sürətlidir. Ha, bu, ye, bu, ye. Geri çəkilmək budur, okey. Aha, belə deyim də, uşaq vaxtı belə səslər çıxardırdıq, dalaşan deyim də, əlimizə çöp alanda. R2 var burada, hop, dondurdum bunu. Çünkü bunu bilirəm. Bu da motion zərbə. Hop, deməli, bu oyunda əsas silah bu çıbıqdır. Ancaq bu çıbıqla dalaşırıq. Bizdə çıbığın növləri var, amma... Hoppa. Çıbığın növləri var, amma çıbıqdan başqa silahımız yoxdur. Ora getdi bu. Amma məndə isə ehtiyac da qalmır. Plus oyun Kitay studiyasının oyunudur. Ona görə də heç arada qan və şiddət görməyəcəksiniz. Görəcəksiniz, amma üstə örtülür. Have you any idea how many would give their everything for immortality? Heç bilirsən, ölümsüz olmaq üçün kimlər nələr verərdi? Ölümsüzlük? Bu sözdən ötürü bilsən neçə dənə varlıq, neçə dənə diyar özünü məhv edib. Ayda, hər dəfə lock eləmək istəyir burada kassənədən sonra. Mən deməli, oyunun ümumi qısa belə özətinə baxmışam, da doğrusu, əvvəlki hadisələrin yox da oyunun. Yəni, nələr ola bilər deyə. Amma spoiler yemədən. Belə dondura bilirəm özüm məsəl üçün. Gördünüz, heç də yenmədim. Sizə onu göstərmək üçün elədim. Bir də belə bir şey var, baxın. Hop, ən sevdiyim güc budur. Talpa ilə prosto çırpırsaq, eşək balası kimi bax. Bu da tanrıdır dalaşdığımız. Adı Erlandı, yüksək, böyük tanrı Erlandı, nəsə belə bir şeydir adı. Amma qəbul edin, çox epik səhnələr var. Axmaq memur, səni qəbul elədilər tanrı diyarında, sən nə qardın, sən heç nə xilas eləməyəcək. Sənin bu bıçağını itiləmək lazımdır, brad. Ver onu, mənə elə kakraz belimi qaşırmaq üçün alət lazım idi. Bax, bunu yenə lock edirik. Oha! Ha, bu belə edir, yadıma düşdü. Ayda, bunu səhv elədim. Səhv elədim! Çükürüm aşağı. Gözünüz ad açıldı. Hop. Nəsə, bizə ölümsüzlük deyə, canımız sonsuzdur, görsünüzdür. Yəni, oyunun sonuna qədər belə olmayacaq, bu məlum məqədə. Təxmini bilirəm nə olacaq, nə baş verəcək. Vur görüm. Sırf bunu sizə göstərmək üçün xotluyor, həm? Bir görün necə bir imbalans şeydir, nə yəni? Souls-like olsaydı, belə şeylər olmazdı orada. Yəni, məlum məsələ. Come on, Souls-like-da belə şey olar, rəqibini dondurasan. Hova! Kombalar zordur, effektlər də zordur. Bulutların arasında dalaşırıq, bu arada fikir verin. Ona görə hər yer dumanlıqdır belə. Yəni, mənim ekran kartımdan gəl, videodan deyil. Hoppa! Döyüşün epikliyinə. Hansısa bir saniyə dayansa, yəni... Wow da, yəni. Sadəmin jopa qalabı olacaq. Yəni, onların nə dərəcə güclü olduğunu görmək üçün bu səhnəni görmək lazımdır, başa düşmək üçün. Gördünüz, yəni, iki dənəsə qılıncı bir-birinə çırpdılar, yəni qılıncdan çubuğu və hovedir nəhəng yıxıldı. Öl boynunu yerə soğun. Bu da yaşız daşa döndü. Fikir verin, nə qədər nəhənglər ona hücum eləsə də heç 5-ci nöqtəsində də deyil. Yəni, onun gücünü görmək üçün ən yaxşı
Şey buradadır. Mənim baltamın dadına bax, axmaq meymun. Axmaq meymun heç meyvələrinə deyil. Axmaq meymun heç banana qədər, bananına qədər də yəni qısaca. Brat, you call that? Hə, buna döyüş deyirsən, duel deyirsən, amıq. Gözümü gör, kör eləyir gün. Getdi ya, 5-ci nöqtən çatdırsa meşədə görüşərik zat. Strelkaya çağırdı sıracı. Hop. Nəysə bu oyunda görəcəyiniz şeylərə təəccüblənməyin. Burada hər şey hər şeyə dönüşə bilir. Nolda, balaca göyərçinlər bizim dönüşdü. Nolda? Bu nədə? Bu nədə? Baltaya atsa toxundu, baltaya yoruldu bu. Nə oldu əbə, ölümsüzüydü. Bağın içinə girdi, pox kimi. Yaman sağ. Və Sun Uku'nun hekayəsi belə bitdi. Qəhrəman hansısın ki, azadlıq hər şeydən önəmli idi. O Budda oldu, amma Tanrı qanunları onun üçün çox ağır oldu, yük oldu. O evə qayıtmaq istəyirdi, bizim xalqımızın sadə xoşbəxtliyi üçün. Little did he know his choice to forgo the life. Onun heç vecinə də deyildi, heç xəbər də yox idi ki, onun yox deməyi aləm vuracaq bir-birinə, heç belə bir şey. A, öldürdülər meymunu. Burası 6 dəfə ölümsüz ola-ola sən necə öldün də, yəni? Bu da yəqin ki, orada daş daşmış versiyası, daşa çeviriblər yəqin. 6 dəfə yox, yəni ölümsüzdür qısaca. Daş burada əsrlər boyu burdaydı. Uzun əsrlər boyu. Cavanlıqda eşitmişdim ki, Uku'nun qalıqları onun içindədir. Ukun o meymun kralı, bizim bayaq oynadığımız. Doğulmayan, ölməyən daş meymunun təbiəti budur. Ha, məllim də bu. Ukun'un bədəni məhv oldu, amma onun ruhu hələ də aramızdadır. Into six relics he turned. Düşmənlərdən gizlənərək 6 dənə artefakta dönüşdü və dünyada dağıldı orada, burada, hər yerdə. Diyan, müdriyin 6 hissidirlər onlar və çox uzun əsrlərdə heç kim görməyib o belə deyim, alətləri deyək. Alət deyək də buna, relikviya, relikviya belə. Mən qocayım və uzun yolu götürə bilməyəcəm də. Amma sizin aranızdan seçilmiş ola bilər. Mən üzə gördüm kimdi seçilmiş. Rojasından görünür, Uku'nu oxşadırlar. Həmən adam Uku'nun bütün alətlərini yığacaq və onlar bura qaydanda Uku'nu oyanacaq. Yuxudan. Qara mif, Wukong. Bəli, xatırladım ki, Kral Games'in sponsorluğu ilə Black Myth Wukong oynayırıq. Uzun bir aradan sonra. Uzun bir ara ona görə araydı ki, mən tətilə çıxmışdım və çox təsadüfi yolla çıxmışdım, heç planlaşdırmamışdım. Çünki nəyisə planlayanda heç vaxt alınmır məndə. Heç bir şey, ona görə heç xəbər eləməyi də unutdum, yəni o dərəcə. Çox-çox uzun bir tətilə ehtiyacım var idi, tətilim qısa oldu, amma başa düşdüm ki, eb yox. Buna da şükür. Nəysə, qısasa Uku'nu öldürdülər, halbuki ölümsüz idi oğraş. Bədənini məhv elədilər, amma ruhu qalıb. Ruhunu da bərpa eləmək üçün 6 dənə aləti gətirib budağa çıxarmalıyıq. Qılla alma. Oğraşdır qılla alma. Qılla alma. Yoxsa şaf gəli də o.
Huh? Here, you see. Oh, görüm sen. What bliss, my fate. Hale görməyinə hədiyə verir. Zat nəysə. Deyəsən, yaxınlıqdakı ağaçdan düşüb, hə? Uyda, vaxtında da. Hə, şaftalıymış. Hə, şaftalı bilir ki, mədən boşdur. Ay, sən uğraş. Sən soxuş gəlmək istəyirdin mənə. Buy bilə, qulağından qulaq çöp çıxartdı, böyütdüz. Tak, gözləyin, döyüş sisteminə biraz alışmalıyam. Yəni, aylarla ki, oyun oynamıram. Aylarla ki, ancaq strategiya oynayıram da, yəni RTS. Bu arada, strategiya sevənlər varsa aranızda, Age of Mythology çıxdı. Bəlkə də hansınız uşaq vaxtdan oynamısınız. Age of Mythology Retold çıxdı. RTS strategiyalar, amma mifik dünyalarda baş verən mifik dövrdə. Tak, bu nədir? R1 qaçmaq, R2 toplamaq. Aha, yetişmiş Jenshen. Jenshen yaxşıdır kişi gücü üçün. Gəl, gedək. Random məlumat zamanı. Tak, Moşnu zərbə 3 bıçaq. Yaxşı, gedək. Neçə FPS verdiyini bilmirəm, amma məndə təəssüf ki, Elgato ancaq 60 FPS ötürür. Və ümumiyyətlə, ekran capture device-larını hamısı 60 ötürür. 120 ötürən var, amma biraz bahadır. Biraz bahadır. Haradasa bir 150-200 dolar zad bir şey olmalıdır. Hoppa. Tapsaydım onu qoşardım, çünki o daha zordur, o daha keyfiyyətlidir. Yəni, istəyərdim o... Nə oldu bu? Gücləndirilmiş motion zərbi. 3 bıcağı basılı saxla ki, konsentrasiya yığasan. Belə bir şey deyirsən. Aha. Yığıram konsentrasiya. Get. Burası mənə dəydi. Aha. Öyrəşəcəm uşaqlar, öyrəşəcəm, çox da fikir verməyin. Deməli, burada tema nədir? Burada dediyim kimi, souls-like deyil. Ona görə də hər şey adamı bağışlayır. Yəni, sən elədiyin səhvlər bağışlanır burada. Souls-like də bağışlamır. Bir dənə güclü zərbə, bir də belə. Amma, güclü zərbənin necə işlədiyi mən hələ də başlaşıb. Konsentrasiyanı yığdım. Bıraxdım, vurur. Stoika dəyişmə söhbəti var, fikir verin. Bax, belə də vurmaq var. Bir də üç bıcağı vurursan, stoika dəyiş... Kişi, gözlə. Üç bıcağı vurduğun arxaya çəkdi, başqa cür vurdu, gördünüz. Nəsə, burada sandıq var, aç görüm sandığı. R2. Qısaca... Oy, bilə, qodof var. Balaca qızıl parçası. Neynirəmə qızıl parçasını balaca? Hə, Souls-like-dan götürdükləri temalar var, məsəl üçün bu. Oyunu save eləmək üçün gəlirsən bura. Nə gözləyirsən? Saçından qopart qoy bura. Nə vardı, saçını qopartdı, şama çevirdi. Ey, qal, gözlə. Bu nə de? Mən qara külək dağının qoruyucusu. Uy, bilə, nəsən, nəsən. Padvalda cücərmiş kartaba oxşayıb ki, verin. Uy, bilə, birə bir de elə bil. Hə, ola bilər. Bizi ukunu oxşatdı deyəsən, hə? Qabaqda bizi Guanin məbədi gözləyir. Əvvəllər ora dua oxumağa gedirlər çoxlu, amma orada dəhşət bir yanğın oldu. Sonradan binanı yenidən tikdilər. Amma bərpa olunmuş məbəddən nə xeyir var? Əgər adamlar heç gəlmir, kül olub gediblər. Qalan yeganə şey küldür. O, liftlər gəlir. Sən bu yeri unutmuşsan, amma o səni unutmayıb. Deyən, kişi bizi ukundan səhv saldı. Deyər, uyda, birə bir oxşuyur ukuna. Deyəsən, bu kişi bizi meymun kralına oxşatdı. Deyər, sən unutmuşsan buralar, amma bu yer səni unutmayıb. Deməli, söhbət nədir uşaqlar? Burada belə bir şey var, məbəd. Məbəddə hər dəfə şam yandıranda və dincələndə ətrafdakı düşmənlər dirilir. Souls-like-dakı kimi. Plus, Souls-like-dakı kimi burada bir çox şeylər var. İndi özünüz görəcəksiniz. Getdikcə sizə göstərəcəm. Yerləşmə, bu nədir? Hədiyələr verir. O!
Uşaqlar, deməli, Kral Games sağ olsun, bizə Deluxe Pre-Order Edition təmin eləyib, verib yəni. Ona görə də bizə gördünüz nələr var. Bax, görsünüz ilk. Buradan çıxaq, indi baxın. Gözləyin, bura nətər girirlər, menu. Baxın, görün bizə Kral Games-in sayəsində nələr gəlib. Bu, sonra, bu, sonra, paltardan bu. Siz bir dənə kayfa baxın, bu, bu. Bu deməli bizə bonuslar verir. Deməli burada şey var. Nə deyirlər hala buna? Vola nədir? İradə. Deməli oyunda rahat dalaş şey istifadə eləmək üçün tilsimləri falan da bu sehri. Biz iradə istifadə eləməliyik. Bu da rəqibləri öldürdükcə iradəni alırıq. Bu da göstərir ki, rəqiblərdən qazandığın iradənin miqdarını artırır. Bu da və bütün paltarlar. Baxın, hamısı iradə artırır. Və babat qoruma verir öz aramızda. Bu nədir? Bu da bizə hədiyədir. O, hərəkət sürətini artırır atca. Şöyle bu. Bu da bizə şeyin içində gəldi əlavə olaraq. Bu nədir? O, qutumuz da var. Deməli, Estus. Bildiyiniz Dark Souls-dakı Estus. 33% qaldırır bir içmək. Bu nə verir? Əgər qutu doludur. O, burada 4 dənədir, burada 5 dənədir. Bunu da bizə elə bil ki, Deluxe Edition içində veriblər. Bir dəfən iç qurtuma əgər doludursa qab bütün canı doldurur. Yəni ilk dəfə içəndə bütün canı doldurur, sonradan 33%. Burada elə bir şey yoxdur. Burada plus 5 dənədir. Əla, Kral Games sağ olsun. Getdik. Tak, L1 sumkada nə var məndə? Bu nədir? Aha, bu mənə ölüb təzədən dirilməyə kömək eləyir. Bu nədir? Bunları bayaqdan yığıram. Prost bax, başa düşməyə çalışıram. Nələr var deyə. Aha, mən şeyə oqayım. Hoppa. Nə zordur bura. Deməli, uşaqlar, bu oyunda nə görürsünüzsə, hər şey Kitayın mifləridir. Yəni, miflərindən ibarət. Nə zor eləyiblər, alı bunu. Xoşuma gəldi, incə sənət. Gedək, mən sizə tövsiyə edirəm ki, oyundakı ətrafdakı gözəlliklərə baxasınız, düzdür, əslində Full HD, 2K görünəcək sizdə, amma məndə Full HD. Full HD ilə çox gözəlliyə baxmayacaqsınız, amma yenə də olanımız budur hal-hazırda. Ümid edirəm ki, gələcəkdə artırarıq şeyləri, keyfiyyəti. Onun üçün də gerə mən Elgato'nun təzə versiyasını alım. Hoppa, gedək. Bu arada şəhərlər xatırlayırsınızsa, bu Elgato'nu da bizə Kral Games təşkil eləmişdi. Hətta biz bir dənə The Last of Us seriyası eləyəcəkdik ki, eləyəcəyik bu oyundan sonra. Yəni, bu dəqiqə bu oyuna baxırsınızsa, həqiqətən də Kral Games'in sayəsində. Səhv anlamayın, qətiyyən girənli eləmirəm, dostumdur. Prosta yenə də olan deyirəm. Bizim ölkədə oyun kanallarına dəstək olan çox az yer var. Yəni, onlardan da bir dəqiqə ən böyüklərindən biri Kral Games-dir. Oyun, məhz oyun sahəsində də, yəni gaming. Yığ görüm. Bir dənə iskra yığdım. İskra nədir? Nəyimə lazımdır o iskra? Harama suxacım o iskranı. Tak, burada nə var? Bu nədir? Duazət toxuyursan əsən. Digit. Orada da bir dənə görürəm. Oy, bilə, nə boyda də o? Tak, 60 FPS verir deyəsən, o da Elgato-ya görə 60 FPS verir. Bir dəqiqə, əslində mən qoşsam, burdan rahat 120 alacam. Hə, yəni uşaqlar, ona görə Elgato-dur ki, bunu mən PlayStation-da çəkirəm, yəni kompüterdə çəkmirəm. Kompüterdə çəksəydim, yəni rahat 2K 120 FPS verərdim. Amma PlayStation-da çəkirəm. Hoppa. Sonra, deyən, mən... Burada xəritə zad yoxdur. Yox, hələ ki xəritə zad tapmadım. Burası bir siz yəqin ki də yekənə həngin yanı. Bilmirəm hara getmək lazımdır tam. Heç nəyi itirməməkdən ötürü. Nədə o? Həh, boşan. Hoppa, bu nədə? Salam qaqaş. Problem davranışına baxım. Yenə deyəm, bu Souls-like deyil, yəni bizi bunlar ağlatmayacaq. Həm də ki, mən meymunam, görsünüz nələr edə bilirəm. Oha. Aha, 3 dəfən, ay sən uğraş.
Hə, yəni Souls-like-dakı kimi animasiyaları cancel eləmək söhbəti olmasın. Yəni animasiyanı yarıya qoya bilirəm. Hoppa, bu nədir? Dur, dəmir üstünə çıxdı. A, bizim güclərdən biri açıldı deyəsən. Dondurduq onu fikir. A, yox, o dondurdu. Aa, az qala bizi öldürəyə o. Bu xilas edə bizi. It's been a while. Vaxt çox keçdi, amma sehir hələ də işləyir. Bizə öyrədəsən onu, öyrət də bir dənə pabrask. Sən bura gəlmisənsə Xuaqo dağından bəri, onda sənə bir dənə faydalı bir şey öyrədim. Əlini ver görün mənə. Əlini mənə bəstələcək. Hoppa. Bu nədir? Dondurma. Bayaq istifadə eləyirdi biz o okul, nəsə xiyar, o üç gözlü xiyara görə istifadə eləyirdi bax o. Okey. There you go. Məzur. Should you come across any miscreants? Nəsə qəst risk kimsə hücum eləsə, prosa barmaqla işarələ donsunlar. You'll be able to hold them in place while giving yourself. Aha, nəsə donacaqlar, biraz özünə gələcəksən. Sadly. Təəssüf ki, mənim cismim çox zəifdir. 1-2 müddət dişdir ancaq. Amma bu xiyarı saxlamaq üçün kifayətdir. Nəsə, sən kozırındır da istifadə eləyə bilərsən. Yaxşı, kartoşka dayı. Oy, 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 oy. Yavaylar bizim dövrdə çox uğraşdı. Hop. Hoppa, başa düşdüm, 3 dəfə istifadə edir. Hop, vurdum. Gördünüz, elə də çətin deyil də, yəni Souls-like deyil bildiyiniz. Yoxsa bu dəqiqə mən burada ölmüşdüm. Hətta can içməyə ehtiyac belə yox idi. Sadəcə olaraq içməyi mən, yəni daha doğrusu, öyrənirəm hələ ki döyüşməyi. Yəni, dediyim kimi də son ay ancaq RTS oynuyuram. Yəni, tərgitmişəm oynamağı. Action. Action Adventure oynadı da bir növ. Nəysə, deyək ki, canınız səviyyəniz qalxanda iskra alacaqsınız. İskrada yeni bacarıqlar tilsimlər üçün istifadə olunur. Öləndə iskralar sıfırlanmır, Souls-like-dan fərqli olaraq. Görsünüz, burada da bu şeydir. Açığı desəm, bu oyun üçün xoşuma gəldi. Çünki mən Souls-like oyunlarını sevirəm mühitinə görə, amma oynaya bilmirəm. Çünki mən elə... Oy, bilə, bu nə də? 127 nə də amıq? Vay, belə, 120... Vay. Vay. 57 nədir? Vay, belə, 127, 57, 11. Ələ, hələ orada hərəsində... Oy, belə, burada nə qədər şey var, hə, qalxmalı. Nəsə, Souls-like sevmirəm, çünki öləndə hər şeyini itir və plus lap başdan başlayırsan, rəqiblərdə bərp olur. Yəni, bilirsiniz nətər? Mən vaxt itirməyə çox sevmirəm. Nə olsun, öz lomluğuma görə də, nubluğuma görə, amma hər halda sevmirəm. Yəni, yoxlamışam Dark Souls dəfələrindən, o deyil. Oynayacaq mən yenə də vaxt olduqca, amma hələ ki, bu daha yaxşıdır. Görsünüz, mən öldüm, progresim itmir. Bu nədir? Bu nədir? Tak, can. Atsa can artırıram. Biraz da müqavimət, davam şey artırıram. Dözümlülüyü. Souls-like-larda dalaşanda aşağıda xətt gedir, bax o. Nəysə, bunları hələ ki dəymirəm. Bunları tədricən. Hələ tədricən. Tədricən uşaqlar, gedək. Baltar zordur amma deyim sizə. Aha, düşmənlər görürəm. O başda biri dayanıbdı. Yo, yo, səhv elədim. Döyüşmə... Ay, belə, qaçmaq istəyirdim R1-lə. L1-i bastım, çaşıb. Qaçmaq burada L1-dir, R1. L1 yox, L1 içməkdir. Uy, belə, bir dora. D1
Diyan, ya, bu çubuq, mənə verilən çubuq nədir ki belə? 36-30, kritik zərbə şansı 2%. Ay, bilə, nəyəsə, okey. Yaxşıdır, yox, yaxşıdır. Kritik ehtimalı 2%, kifayət qədər yuxarı faizdir. Oyun üçün. Hop, sizi balaca rəqəm şey eləməsin də, yəni, saçdırmasın. Hop, getdik. Burada nə var, burada nə var? Bu, yox, hələ bildim məbəddir o da. Bax, buradakı amıq. Hələ ki, bossla dalaşmamışıq. Yox, bir dəfə bossla dalaşmışıq. Of, sakitləş, sakitləş. R1 başqa heç nə vermir, hə? Burada döyüş səhnəsinə oxşuyur. Nəcə heç kim yoxdur. Burada nə var? Aha. Voля, voля, voля nədir? Voля şeydir də. Nədə onun adı? İradə. İradə xalıdır mənim canım səviyyəmi qaldıran, yoxsa? Mən onu bilən başa... O, yemək. Meditasiya eləmək. Meditasiya eləyəndə nə olur? Ətrafdakı gözəlliklərə baxın siz. Oyun çox detallıdır, uşaqlar. Dəhşət detallıdır oyun. Yəni, bilmirəm, ötürə biləcək Elgato onu ya yox, amma diqqətlə baxsaq, çox detallıdır. Bütün xırdalığına qədər alıblar detalları, yəni. Düzdür, video kartı da baba yüklüyür, mən bildiyimə görə, amma... Yenə də. İskra qaldım. Sövbə, bir dənə meditasiya görə iskra aldım, zordur ki. Gəlin, dənə nəyisə baxaq, qaldırmağa çalışaq. Bu nədir? Bu döyüş stoikalardır, bu da... Köblə. Mysticism. Ha, dondurmaq. Bu da yaxşı söhbətdir. Gəlin bunu götürək. Dondurulmuş rəqiblərə daha çox zərbə vururuq. Vəsə, gedək. Oh, burada bitki bitdi. Götür. Bitki nəyə istifadə olunur hələ ki bilmirəm, amma inanmıram ki faydası olmasın da. Yəni varsa deməli nəyəsə loot kimi istifadə olunur. Və xatırladım ki biz yuxarıdakı məbədə gedirik balaca kartoşka dayının sözünə görə. Çünki kartoşka dayı bizi oxşatdı Ukuna, yəni meymun kralına. Oh, meditasiya nöqtəsi. Yandır görüm. Yandır burad. Hop. Hoppa. Tilsimləri seçmək. Deməli, tilsimləri ancaq buradan seçəcəyik. Ancaq şeylər arası seçə bilirik tilsimlərə. 4-cə dənə tilsim eyni anda ola bilər. Başa düşdüm. İskraları geri qaytara bilirəm. Bildləri dəyişə bilirəm istədiyim vaxtı. Mağaza, mağazada nə ala bilərəm? 180, 180 nədir o? Hoppa, nə qəşək şeylər var ə burda? Sata biləcəyim nə var? Qızıl. Nəyinəsə dəyişə bilərəm balazır. Nəyisə satmayayım hələ ki, deyir, ola bilər ki, nəyinəsə dəyişə biləsin. Başa düşdüm. Nəyəsə, dincəlməyək. Dincəlməyə mənası yoxdur. Çünki indi dincəlsə, bütün rəqiblər sıfırlanacaq. Ey, hara getsən, hə, belə özgüvənlə. Hər şey belə asan deyil. Gəl səni qızıl çıqadaya çevirim. Və sənin rəqibləri tapmadan araşdıra biləsən ətrafda. Uç! Belə, böcəyə çevirdi bizi. Özü də nə iyrənc böcəyə. Elə bilsən, burada tək bacardığım. Hər şey görəsən burada. Sən buranın şeysən. Nədir, damavoy deyək də. Fuh, belə, nə iyrənc böcəyə çevirdi. Çıqadalar neçəsə illərlə, 10 il zad
Yerin altında yaşayırlar. Nə tər yaşayırlar? Yumurta qoyurlar, yerin altında yaşayırlar. Sonra oyanırlar. Ardasa 1-2 gün çöldə fingirdəşirlər bir-birindən. Sonra yenə yumurta qoyurlar, sonra yenə ölürlər. 17 il zad yerin altında qalırlar. Nəsə belə bir şey. Nəsə, deyək, azsan mənim səsimə get. Nə qədəm rəqib var, hə? Çıxıb dalaşardım da. Dalaşardım, xeyli xal yığardım. Dayan, hə? Başa düşmədim. Bura getməliydim də, mən yox. Milçəklə oynamağın özündə minuslar var. Bulanıqdır hər yer. Məbəd zad... Bu nədir belə? Əbdosu binadır, yaxşı. Mən aradasa buralara gəlməliyəm. Yəqin ki, oyun mənə özü geri çevirər də meymuna lazım olsa. Görürəm, orada R2 var. Geri qayıtmaq üçün. Prosta kim gəlir? Hə. Salam ələküm. O, bir dənə də meymun görürəm. Quançı, bəlkə silahını qoyarsan bura və... Vay bilə. Vay bilə. Uşaqlar, bax, ilk bossa gəldik. İki dəfə bura. Quançı. Ay, sənin mən! Suka! Soxçı bə! Mən burada şeydi bilə, tirsimlər zad edir. Ox, nə dəydi başından. Bir, iki, üç. Ay, səni mən ağzına pox qoyum! Bilə, canı atsa baxmadım, öldürdü sırazı. Hə, yaxşı, faydalı təcrübə oldu. Qoyur, öləndən olur. Deyənin, hala, gözdə, eqo, biraz rahat oturum. Gəl, canı görmürəm, gəl. Ay, sənin ağzına da. Və mən nətər dönüşüm indi şeyə? Təzdən. Ə, bu can şey eləməkdir. Gözdə görmə, o R2-nə ağırır. Fırlayır, fırlayanda nə olur ki? Yəni, R2-nə ağırır ki? Ha, stoykalarımız yoxdur hələ ki. Nəsə, gedib bundan nə dalaşaq. Neymonun animasiyaları çox xoşuma gəlir. Güzləri falan. Riski yox olur, yerinə başqasının kopyasını qoyur. O, geri qayıtdı. Nəsə, ətrafdakı hər şey bizə oxşadır Ukuna. Yəni, meymon qarına. Bunlar asandır, prosto gedir sonra o yekə it var, ha, cındır it. Ətrafda məbəd də yox ki, save eləyəsən. Ha, iskara gəldi bir dənə, qəşəng. Mən deyəsən, başa düşdüm, burada aşağıdakı şeydir, Oradakılara dəymirik, oradakılara ölsün, fırlansın. Məbəd... Aaa, düz bilmişəm mən deməli. Elə də bilirdim qorunmaq üçün, dəyək. Aha, 2 dəfən turlana bilmirik. Meymun olasın, 2 dəfən turlana bilməyəsən. Oy, bu nə də? Yeah.
Ayda, dedim ki çatdıracam vurmağı, vurdu çatdırmadım. İki dəfə zərbə qoydum mən. Nə var burada? Hoppa. Balaca qızıl parçaları. Orada bitki var. Aha, oyun özü istəyirdi ki biz ölək. Hara vurursan, amıq meymun amıq. Neyse, orada bitki var, bitki zat hərləmirəm mən. İntuitiv olaraq L3-ə vur. A, L3 də qaçırır da. Mən intuitiv olaraq L3-ə vururam qaçmaq üçün. Çünki oyunların əksəriyyətində L3-dür də. Sıxırsan, qaçırsan. Burası bir dənə gözlüyüm, mən başa düşməyə çalışıram. Bu nə üçündür? Bax, bu. A, yaxşı söhbətdir, bunu işlətmək lazımdır. Sındıra bak ya. Yandır da hemen uğraş. Oooo! Ay bile o neydi? Ay blə, deyə İç soku bu. Ay iç soku bu. Eləmə, eləmə, iç soku. Ay sənin qəzəllə mən. Vay blə, düşdü işə də. Düzgün vaxt qaça bilmirəm, ya. Tutuzdura bilmirəm. Nəysə, eb yox. 5 dəfən öləndən sonra... yox. Nəysə, burada iskran var. Bu iskranı xərcləyim. Bax, iskranı nəyə xərcləyim? Biraz artırmaq lazımdır, nəysə. Nəysə, bunu eləyək. Oy, burada buna mysticism. Stolpa. 5-ci səviyyə olmalıyam. A, bunu hələ ki açmamışıq. O, yaxşı bir şeydir əslində. Nəysə, bu cındırlarla yenə dalaşıb getməliyəm. Nəysə, bunlara çox vaxt eləməyək, şey eləməyək. Görsən, deyir, o qayıtdı. Bunlar asandır. Bunlar zərbə vurduqca başın qaçsın gedir. Oy bilə, bu nə də? Bu hardan çıxdı, ə? Gəl görmə bura. Sən kimsən, ə? Balaca bəbiş bu. Gəl bura. 100% stolpaya dəyən mənəsə olur. Dedim də. Oy bilə, yaxşı. Zındıra bax, dağıtdıq şeyi. Nahardım yıxıldı bilmədim. Gəl bura, görün bura, bəbişko. Gəl bura. Gəl bura. Mədəli bu lazım. Gəl bura.
Aha. Aha. Qaç! Yaxşı gedirəm, hələ ki. Ay bülə, ay bülə, ay bülə, pox gedim. Yoxda ətrafda stolba. Bülə, nağardın? Gəl buramıq. Nəsə, çox tələsməyəm. Uğraşa bax, gör nələr edir. Oha, oha, oha mıx? Cındır sənsən, sən nətər edirsən onu? Bura gəl. Vay sənin mən əlinə! Yaxşı gedirdi, amma qəbul eləyin, öyrənmişdi az qala. Az qal, az qalmışdı ki, onu öldürək. Eh, yaxşı, yaxşı, yaxşı. Heç Souls-like oynamayan adam üçün bu oyun çətindir. Bu uğraşı da öldürdüm 150 cəhddən sonra. Nə də bu? Yer 2. Hə, nə oldu indi? Mən bunu götürəmirəm. Niyə? Bu nədir belə? Ay, belə. Bayaqdan əziyyət çək yalandan bunu. Deyir ki, bunun ruhunu almaq üçün... Okey. Deyir, bunun ruhunu almaq üçün sən müəllimin olmalıdır. Məzələnsən sən məndən. Bayaqdan bunu yalandan döyürəm mən. Və bunu nətər mən udacam? Məzələn sizdən. Nəysə, uşaqlar, deməli burada bildiyim bir məqam var. Bayaqdan vaxt itirirəm mən burada buna.
Deməli burada sən məğlub elədiyin düşmənlərin ruhunu ala bilirsən, yəni götürə bilirsən və həmin adamların cildini istifadə edə bilirsən sonra. Məsələn, bu yekə bəbişik əlində təsbihlə mən ona dönüşə bilərəm, əgər bunun ruhunu çəksəm. Bunun ruhunu çəkmək üçün də deyəsən gedib o birinci canavarı öldürməliyəm, sonra bunun ruhunu çəkməliyəm. Vay da, bu yaxşı olmadı heç özdə. Mən indi save də eləyə bilmirəm ki, sonra gəlim onun ruhunu götürüm. Save eləsəm şey olacaqdı. Yenilənəcək düşmənlər. Bura haradır bu arada mən gedirəm? Canavarın yanına getməli deyildim mən. Xəritə də yox deyib, biləm, ara gedirəm. Vay, bilmirəm, düz gedirəm, səhv gedirəm. Master, sahibimiz bilməlidir deyir bunu. Sahibinin də ağzına pox, sənin də ağzına pox. Qayda belə canavarı öldürəcəm mən. Deyir, sus. Yoxsa sən o düşmən görəcək orada. Lin Shuzhu nədir? I suggest you get away while you can, little monkey. Nəysə, yandırdım bunu burada. Sonra qaydacaq o yekə bəbişkanın da yanına, o birisinin də yanına. Nəsə düzəldə bilərəm burada. Bu nədir? Papaq. Bu nədir? Nəysə, hələ ki dəyməyədim. Aa, belə çıxır ki, mən sonra bura qayıdacam, hə? Mən sonra bura qayıtmalıyam, gedib orada canavarla bəbişkonu təzdən öldürməliyəm. Bu nədir, yaxşı bəs? Buradan nəsə yığdım. Burada da göbələk. İçəridə də düşmən. Nəysə, gəlin belə eləyək. Gəlin, növbəti bölüm ilə davam eləyək. Növbəti bölümdə... Biz birinci müəllimi tapmalıyıq ki, ruhları əmə bilək. Gedək müəllimi tapaq, sonra ruhları əmək, təzə güclər əldə eləyək. Bu oyunda çoxlu öləcəm, bəri başdan deyirəm. Çünki mən Souls-like oynayan deyiləm, amma çətin oyunları sevirəm. Amma müəyyən qədər çətin. Və progresiyası yaxşı olan. Və hal-hazırda bu oyunun progresiyası mənim çox xoşuma gəlir və mənim ölməyim, belə deyim, mənim progresimə çox da təsir eləmir. Ona görə də bu oyunu davam eləyəcək, Souls-like oynaya bilməsəm belə. Bu nədir? Bu da yaxşı söhbətdir. Bu nədir bəs? Bu da can. Gəlin bir dənə canı artıraq, bir dənə də bundan artıraq. Bunlar çox önəmlidir çünki. Nəysə, burada sağollaşım sizlə. Bunu da yandırım sizin şərəfinizə. Növbəti videolarda görüşənə dək. Xatırladım ki, oyunun və videonun ümumiyyətlə seriyanın sponsoru Kral Games. Kral Games-dən Çox sərfəli qiymətlərə həm online, həm offline PlayStation üçün oyunlar ala bilərsiniz. Çox rahatdır hər şey, tez cavab verirlər, keyfiyyət, zəmanət, zırt-pırt, klasik, necə deyərlər, hər şey zordur. Mən sizinlə sağollaşıram, like atmağı, rəy yazmağı unutmayın, hələlik.